Prezident İlham Əliyev ölkəsinin suverenliyini hər şeydən üstün tutan, başqa ölkələrlə qarşılıqlı faydalı münasibətlər qurmağı bacaran tarixi əhəmiyyətli dövlət xadimi olduğunu sübut etdi. Bu barədə reportun Rusiya bürosuna Rusiyalı politoloq, şərqşünas və türkoloq Yuri Mavaşov bildirib. Rusiyalı ekspert bildirib ki, İlham Əliyev təkcə Azərbaycan tarixində yox, dünya tarixində əbədi qalacaq. O Azərbaycanı yeni beynəlxalq səviyyəyə çıxardı. Əvvəllər hamı deyirdi ki, Azərbaycan adlı ölkənin nefti var. İndi isə hamı Azərbaycanın yeni bir mərhələyə qədəm qoyduğunu gördü. Bunda İlham Əliyev böyük tövbəsi var. O yüksək ali təhsil alıb. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun məzunudur. Çox təcrübəlidir. Müharibə vaxtı həm rus, həm də ingilis dilində gözəl müsahibələr verirdi. Bunu hər kəs bacarmaz. Bakıya gəlib danışıqlar aparan o nümayəndə heyətinin heç biri güman etmirdi ki, Prezident Əliyev öz ölkəsinin mövqeyini bu cür qətiyyətlə müdafiə edəcək. Əlbəttə, Azərbaycandan güclü Rusiyadan da güclü ölkələr var. Amma Prezident Əliyev onlara qarşı durmaq üçün özündə güc tapa bildi. O nəinki regionda beynəlxalq miqyasda qələbə çaldı. Bu da ən yüksək səviyyədir. Artıq tarixə layiqincə daxil ola bilər. Fikrimcə, Azərbaycan xalqının prezident sardan bəxti gətirib, deyə rusiyalı politoloq fikrini tamamlayıb. Sərhədlərin demarkasiyası və delimitasiyası prosesində qafan əkərək yol tamamilə Azərbaycanın nəzarətinə keçib. Missiya Azərbaycan mətbuatına istinadən xəbər verir ki, bu barədə qafan şəhər bələdiyyəsinin sədri Cevrik Parsiyan məlumat yayıb. O bildirib ki, Ermənistan əsgərlərinə sərhədlərin təhlükəsizliyi üçün əlverişli mövqe tutmaqları ilə bağlı tapşırıqlar verilib. Bizə tapşırılmışdı ki, sərhədlərimizi müdafiə edək. Qafanın David Bek bölgəsində şiddətli döyüşlər zamanı itkilər verdik. Bizə dekabrın 17 səhər saatlarında gözlənilmədən döyüşləri dayandırmağımızla bağlı tapşırıq gəldi. Bugün isə vəziyyət belədir ki, düşmən Qafan şəhərinə 1 kilometr məsafədə olan Sünük yaşayış massivindən 100 metr kənarda dayanıb. Parsiyan 3 problemli yollarının olduğunu deyib. Qafan Gorus, Qafan Çatakeyn və Qafan Akaraq yolları ilə bağlı problemlərimiz var. Hazırda Qafan Gorus və Qafan Çatakeyn yolu işləyir. Amma Qafan rayonundan Əkərək kəndinə gedən yol tamamilə düşmən nəzarətindədir. Yerli sakinlər həmin yoldan istifadə etmək hüququnu itiriblər. Bir müddətdir ki, Azərbaycan-Ermənistan dövlət sərhədinin demarkasiyası və delimitasiyası davam edir. Sovet dövründə seçilən Ermənistan-Azərbaycan sərhədinə əsasən ermənilərin qanunsuz olaraq Zəngəzur vilayətinin Gorus şəhəri ərazisinə daxil etdikləri Qubadlının Şahverdilər və Şurnuq kəndlərinin bir hissəsi, Gorus-Qafan yolunun 4 kilometr hissəsi Azərbaycanın nəzarətinə verilməlidir. Həmçinin yeni sərhəd xəttinə görə Azərbaycan sərhədləri Qafan hava limanının 150 metrliyində xidmət aparacaq. Qeyd edək ki, sərhəd xəttinin müəyyənləşdirilməsi GPS və Sovet dövründən hazırlanan xəritələr əsasında həyata keçirilir. Ölkədə tətbiq edilən xüsusi karantin rejimində işsiz və gəlirini itirən şəxslərə təyin edilən 190 manat bir dəfəlik ödəmənin verilməsinə başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov deyib. O bildirib ki, bir dəfəlik ödəmələr dekabrın 25-dən vətəndaşlara ödənilir. Artıq banklar ödəmələrin icrasına başlayıb. Ümumilikdə təxminən 600 min nəfərə 190 manat ödəniləcək. Bir dəfəlik ödənişlər bu ayın sonuna qədər həyata keçiriləcək. Dünyada yeni növ koronavirus infeksiyasını yoluxanların sayı 80 milyonu ötüb. Bu barədə World Matters infoda məlumat verilib. Belə ki, indiyə dək 80 milyon 182 968 nəfər koronavirusə yoxub. 1 milyon 756 675 nəfər bu virusdan dünyasını dəyişib, 56 447 nəfər isə sağalıb. Hazırda dünyada 21 milyon 978 779 aktiv koronavirus xəstəsi var. Onlardan 105 899-un vəziyyəti ağır qiymətləndirilir. Qeyd edək ki, martın 11-də Ümumiyyə Səhiyyə Təşkilatı koronavirusu pandemiya elan edib. Türkiyə vaksin üçün BioNTech-lə razılaşdı. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca öz Twitter səhifəsində məlumat verib. O, razılaşmanın bu gecə əldə olunduğunu bildirib. Uğur Şahinin dediyinə görə bizim üçün 550 min doza peyvənd ayrılıb. Bu vaksinlər ilin sonu yanvarın əvvəlinə kimi Türkiyəyə gətiriləcək. Marta qədər isə 4-5 milyon vaksin gətirilməsi planlaşdırılır. Qeyd edək ki, Almaniyanın BioNTech firmasının həm təsisçiləri, Türk əsilli 2 həkim cütlük, doktor Özləm Türeci ilə professor doktor Uğur Şahin tərəfindən ixtira edilən potensial vaksinin virusa qarşı 90% təsirli olduğu açıqlanıb. Onlar 21 milyard dollar sərvəti ilə Almaniyanın ən zəngin 93-cü cütlüyüdür. Missiya Media Qrupunun Yeni Azərbaycan Partiyasının Zamin rayon təşkilatının sədr müavini, Media Qrupunun rəhbəri Ramil Əhmədovun təşkilatçılığı ilə keçirdiyi Bakı şəhərinin Zamin rayon sakinləri olan hərbi qulluqçuların ailələrinə dəstək aksiyası 5-ci gündür ki, davam edir. Bu gün Media Qrupunun əməkdaşları rayon ərazisində növbəti 20 ünvanı ziyarət ediblər. Ziyarət çərçivəsində hərbi xidmətini davam etdirən zabit və əsgərlərin ailələrinə üzərində atanız göndərib və oğlunuz göndərib yazılmış sovqat bağlamaları çatdırılıb. Xatırladaq ki, Missiya Media Qrupunun keçirdiyi aksiya 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə başladılmış, işğaldan azad olunmuş ərazilərdəki hərbi qulluqlara dəstək aksiyası ilə həmrəylik məqsəd daşıyır. Bu aksiya 100-dən artıq ailəni əhatə edəcək.